İki mərtəbəli 4 korpusdan ibarət olan Sarıcalar kənd tam orta məktəbinin 22 sinif və 1 laboratoriya otağı, akt və idman zalları əsaslı təmir olunub. Binanın dam örtüyü dəyişdirilib, döşəmə və tavan yenisi ilə əvəzlənib. İstilik sistemi çəkilib və elektrik sistemi tam yenilənib. Qapı və pəncərələr təzələnib. Həyətdə 2 ədəd su anbarı inşa edilib. Qazanxana tikilib və yeni elektrik transformator quraşdırılıb. Məktəbin həyətində futbol, voleybol və basketbol meydançalarının yaradılması da planlaşdırılır. Hazırda 4 hektar ərazisi olan təhsil ocağının təmir işləri yekunlaşmaq üzrədir. Bu məktəb gördüyünüz kimi artıq təmir işləri başa çatmaq üzrədir. Çox gözəl, işıqlı, səliqəli bir məktəb alınıb. İlk dəfə əsaslı təmir olunan bu məktəbdə həm yanacaq sistemi, həm su sistemi, bütün kommunal sistem hər şey öz yerindədir. Çox yüksək səviyyədə təmir olunub. İndi də təmirdən sonra isə 420 nəfər yerlik məktəb təhvil veriləcək. Ondan sonra yenə qonşu kəndlərin şagirdləri bizim məktəbdə təhsil alacaqlar. Şagirdlərin sözlərinə görə məktəb binasının köhnə olması tədris prosesinin keyfiyyətinə və davamiyyətinə mənfi təsir göstərib. İndi yeni binanın istifadəyə verilməsini şagirdlər səbirsizliklə gözləyirlər. İstilik sistemi quraşdırılacaq. Yəni otaqlarımız geniş olacaq. Uşaqların mən özüm də oxumağa daha da yaxşı özümüzü daha da yaxşı hiss edəcəyik, həm də istilik sistemindən daha çətinlik çəkməyəcək, üşüməyəcək. Məsələn, otaqlar daha da geniş olacaq, oxumağa daha da marağımız artacaq. Burada bir tüstü vurur, pəncərələrin arasında deşik olduğundan ya da şüşələr sınıq olduğundan içəri soyuq vurur. Amma yeni məktəbdə belələ şeylər olmayacaq. Yeni məktəbdə hər fənin ayrı otaq olacaq. Orada da daha da yaxşı təhsil ala biləcək. Burada, məsələn, orada çox şeylər olacaq. Yeni tikilən məktəbi daha da yaxşı şəraitimiz olacaq. 2008-2019-cu il tədris ilində Saatlı rayon ümumi təhsil məktəblərində 2 məktəb binası əsaslı təmir olunub və 1 məktəb binası yenidən tikilərək istifadəyə verilmişdir. Ümumilikdə Saatlı bu məktəblər üzrə 800-dən artıq şagirdin və 100-dən artıq müəllimin tədris keyfiyyəti yüksəldilmişdir. Bildirək ki, Sarıcalar kənd tam orta məktəbinin yeni binasının mart ayında şagird və müəllim kollektivinin istifadəsinə verilməsi planlaşdırılıb. Mirələkbər Hüseynov, Nərimin İbrahimova, Saatlı.